Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə bir nəfərin Nərimanov rayonu Azadlıq Prospekti 116 ünvanında yerləşən 9 mərtəbəli binanın eyvanından ətrafa əşyalar atması barədə məlumat daxil olub. Binanın ətrafında təhlükəsizlik tədbirləri görüldükdən sonra müvafiq vasitələrin köməyi ilə mənzilin qapısı açılıb və ev əşyalarını ətrafa ataraq təhlükə yaradan vətəndaş Nazilə Bədirova hadisə yerində olan aidiyyatı qurumların əməkdaşlarına təhvil verilib.